Pandemiya ilə mübarizə Pandemiya əhalinin sağlamlığı üçün ciddi təhdid yaratmaqla yanaşı, iqtisadi fəallığın zəifləməsinə və makroiqtisadi göstəricilərin aşağı düşməsinə səbəb olub. Bunu Milli Məclisin sədri Sayibəqəfərova parlamentin bu gün keçirilən plenar iclasında deyib. Bütün bunlara baxmayaraq, ölkəmiz bu ağır vəziyyətdən nisbətən az itkilərlə çıxa bilmişdir. Koronavirusdan aziya çəkən insanlara, o cümlədən qeyri-formal çalışan şəxslərə və işsizlərə ünvanlanan iri miqyaslı sosial paket icra olunmuşdur. Sahibkarlara vergi güzəştləri tətbiq edilmişdir. Belə bir çətin ildə qeyri-neft sənayesinin 11% artması məs dövlət tərəfindən həyata keçirilən düşünülmüş tədbirlərin nəticəsində mümkün olmuşdur. Muharibənin Koronavirusla mübarizənin böyük maliyyə vəsaitləri tələb etdiyi, həmçinin sərt karantin rejiminin və aşağı neft qiymətlərinin mövcudluğu şəraitində ölkəmizin valyuta ehtiyatları qorunub saxlanılmış və hətta artırılmışdır.